həqiqətən Tofiq Quliyevin əsərləri Azərbaycan mədəniyyət aləmində bir inqilab etmişdir. Tofiq Quliyev həm görkəmli bəstəkar, həm Azərbaycanda caz sənətinin banisi də adlandırıla bilər. Eyni zamanda böyük mədəniyyət xadimi Tofiq Quliyev Azərbaycan xalqının sevgisini qazanmışdır. Onun əsərləri doğrudan da bizim böyük sərvətimizdir və bu əsərlər ölməz əsərlərdir. Bugün də səslənir, bundan sonra da uzun illər ərzində səslənəcək. Çünki bu əsərlərin mahiyyətində həm Tofiq Quliyevin istedadı, eyni zamanda Azərbaycan xalqına doğma Bakı şəhərinə olan məhəbbəti dayanır. Tofiq Quliyev öz xalqına çox bağlı idi. Azərbaycan, Bakı haqqında onun əsərləri bunu göstərir. Eyni zamanda onu tanıyanlar yaxşı bilirlər ki, çox gözəl insan, gözəl ziyalı idi. Sözün əsl mənasında böyük mədəniyyət xadimi idi. Və öz fəaliyyəti ilə, öz əsərləri ilə eyni zamanda Azərbaycanın ictimai həyatındakı rolu ilə tarixdə öz layiqli yerini tutmuşdur. Bilirsiniz ki, Azərbaycan hər zaman olduğu kimi ilk dəqiqələrdən, ilk saatlardan qardaş Türkiyənin yanındaydı və öz dəstəyimizi, öz həmrəyliyimizi həmişə olduğu kimi nümayiş etdirmişik və əgər bir balaca bu acı faciənin fəsadlarının aradan qaldırılmasında kömək edə bilmişiksə, özümüz üçün şərəf bilirik bunu və hər zaman Türkiyə də bizim yanımızdadır, yaxşı günlərdə, çətin günlərdə. Və bu dəhşətli zəlzələ bizi çox sarsıtdı. Yəni, hər birimiz üçün böyük mənəvi əzab verdi. Biz qardaşlarımızın dərdinə şərikik. Yaralılara tezliklə Allahdan şəfa diləyirik. Və mən əziz qardaşım Sayın Cumhurbaşqanına telefonla başsağlığı vermək üçün zəng edəndə dedim ki, bütün varlığımızla biz sizinlə bir yerdəyik və bilirsiniz ki, durmadan heyətlər göndərilir və eyni zamanda həkimlər, xilas edicilər, könüllülər göndərilir və göndəriləcəkdir. Bilirsiniz ki, Azərbaycan xalqı yəni könüllü olaraq qardaşlara, öz doğma qardaşlarına dəstək olmaq üçün kimin əlində nə var, onu gətirir. Yəni kim yorğan gətirir, kim döşək gətirir, kim gödəkçə gətirir. Kimin imkanı nəyə çatırsa, onu da əsirgəmir və bir daha bütün dünyaya biz nümayiş etdiririk ki, təkcə dövlətlər arası səviyyədə deyil, dövlət başçıları səviyyəsində deyil, insanlar səviyyəsində də əsl qardaşlıq əlaqələri mövcuddur və bu da təbiidir. Bizim ictimai təşkilatlarımız öz dəstəyini göstərirlər. Heydər Əliyev fondu artıq böyük təşəbbüsə start verdi və fondun bütün imkanları, bütün fond nəzdində çalışan insanlar artıq bu yardım kampaniyasına qoşulmuşlar. Mənə verilən məlumata görə özəl şirkətlər artıq fəaliyyətə keçiblər və həm maddi yardım, eyni zamanda texniki yardım göstərməyə başlamışlar. Mənim göstərişimlə bizim ən böyük şirkətimiz SOKAR öz dəstəyini verməyə başlayır. SOKAR'ın Türkiyədə bilirsiniz böyük fəaliyyəti var.